Hər vaxtınız xeyir, Real İntervyudasınız. Bölgedəki bütün iqtisadi və nəqliyyat əlaqələri blokdan çıxarılacaq. Ermənistandan Azərbaycanın Qərb bölgəsi ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqələrini zəmanət verir. Bu şərtlər Azərbaycanın qələbəsi ilə nəticələnən 2-ci Qarabağ müharibəsindən sonra imzalanan 10 Noyabr bəyanatında əksini tapıb. Söhbət Azərbaycanın Qərb hissəsi ilə Naxçıvan arasında dəmir yolu və nəqliyyat əlaqələrini yaradan Zəngəzur dəhlizindən gedir. Təbii ki, müzakirəmizi Milli Elmlər Akademiyasının Tarix institutunun icraçı direktoru Cəbi Bəhramovla birlikdə davam etdirəcəyik. Xoş gəldik Cəbi müəllim. Xoş gəldik. Cəbi müəllim, mən öncə istəyirdim Zəngəzurun tarixindən başlayıq. O zaman Zəngəzuru Azərbaycandan belə desək qopar qopararaq soydaşlarımızı qətli yetirdilər. Hı -hı. Sizcə ümumiyyətlə Zəngəzurun Ermənistana verilməsi hansı səbəblərdən baş verdi? Bu növbədə təşəkkür edirəm dəvətinizə görə. Ona deyim ki, Zəngəzur Azərbaycan torpağının qədim bir hissəsini təşkil edən bir ərazidir. Yəni qədim sözünü təsadüfən demədim. Yəni o ərazi ə, belə deyildi ki, Adəm və Havvanın zamanından əvvəl də belə Azərbaycan xalqına məxsus olan ərazidir. Və orada olan ə, demək ə, bütün abidələr, çünki özüm orda, orada da olmuşam deyə bütün beş barmağım kimi bilirəm. Və bu torpağın Azərbaycan xalqına məxsus olması Elmdə şübhə doğmur. Bu həqiqətdir, təkcib olmaz bir həqiqət və mən onu da nəzərə çatdırıram ki, elə bu sualınıza görə təşəkkür edirəm. Zəngəzurun tarixi ilə bağlı tarix müsündə çox möhtəşəm bir monoqrafiya hazırlanıb, onun üzərində iş edilir və o həmin monoqrafiyanın müəlliflərindən biri mənim özüməm. Məsələ bundan ibarətdir ki, bu ərazi ta 1929-cu ilə qədər Azərbaycanın bir forssəsi yox, bir hissəsi kimi, yəni ərazinin bir hissəsi kimi ə, həmşə Azərbaycan tərkibində oldu. Və 1920-ci ildə, 1920-ci ildə ə, Sovet Rusiyası Azərbaycanı işğal etdikdən sonra ə, Azərbaycan əraziləri demək olar ki, hərcə qoyuldu. Əgər biz götürsək 1918-ci il mayın 29-unu, o zaman İrəvan şəhəri və onun ətrafında olan 9000 kvadrat kilometr Xalq Cümhuriyyətinin Ə, qərarı ilə, Milli Şuranın qərarı ilə Ermənlilərə güzəştə gedildikdən sonra, ə, bu ərazidə hansı ki Qondarma Ermənistan dövləti yaradıldı. Bəli. Onların başqa bir təşkil bir dənizəyə yaxış, başqa bir oluqaya çıxışı demək olar ki yoxdur. Ə, təbii ki Bakı neftini ən başuca hədəfi seçən Sovet Rusiyası Azərbaycanı 20-ci ildə işğal edəndən sonra Azərbaycanı çaynağında saxlamaq üçün Və bu əraziləri, o cümlədən Zəngəzuru hərcə qoydu. Və məsələ nədir? 1980-ci ilin e, mayın 29-unda edilən qəzəh, beynəlxalq hüquq nöqteynəzərtdən yanlış bir qərardır. Azərbaycan xalqının fikri e, demək onun istəyi nəzərə alınmamışdı. O cümlədən Sovet hökuməti Azərbaycanı işğal etdikdən sonra 21-ci ildən 29-cu ilə qədər Zəngəzurun təxminən 4000 4.5000 kvadrat kilometr ərazisini, yəni onun qərb hissəsini bura daxildir. Sisyan əvvəl 1940-cı ilə qədər olub Qarakilsə adını dəyişiriblər. Demək, ki, Qafan, ə, Corus və Mehri rayonlarının ərazisi verildi Ermənistan SSR tərbibinə. Burada da Azərbaycan xalqının fikri soruşulmayıb. Azərbaycan xalqı ilə rəyi soruşulmayıb. Ona görə də o torpaqların Ermənistana və yaxud Ermənlilərə verilməsi hər cür halda beynəlxalq hüquq nöqteyi-nəzərindən və həmçinin Azərbaycan ə, demək qanunları nöqteyi-nəzərindən qeyri-qanunudur. Və Azərbaycan ə, demək respublikasının Milli Məclisinin tam səlahiyyəti var ki, həmin idilən güzəştlərin verilmə qərarları ki, var. Sovet hökumət tərəfindən verilmiş Ondan əvvəl şəxxorhücrəti hökumət tərəfindən İranvand da daxil olmağının 9000 kvadrat kilometr torpaq verib, o verilmə qərarlarına qeyri-qanunu elan edilsin və onlar ləğv edilsin. Azərbaycan ə, Respublikası Milli Məclisin buna tam səlahiyyəti var. Hətta neçə üzərinə keçməsinə baxırıq. Üzərinə keçməsinə baxmırıq. Çünki ə, əgər söhbət ə, beynəlxalq hüququndan gedirsə, Avropa legitimlik hüququndan gedirsə, bu məsələdə o e, vaxt məsələsi Əhməd Cavsaləmir. Qərarın yanlış olduğu sübut olunursa, deməli onu ləğv etmək səlahiyyəti var. Bu bir. Qaldı ki, nə üçün bunu etdilər? Bu Bakı nefti ilə bağlı idi. Bu qərarın təşebbüsçüləri Zəngərun, Zəngəzurun qərb əsasını verməsinin təşebbüsçüləri Stalin və Arjanka keçirdi. Və onlar o zaman Osmanlı dövləti hansı ki İrədiliyimdə Ermənlərin onurğa sümüyünü qırmışdı. Söhbət 1920-ci ilin oktyabrından gedir. Və o zaman Bilavəsa Başa gəlmək üçün yol açılırdı. Və onu da sizə söyləyim ki, Bakı nefti son 150 il ərzində bütün dünya dövlətlərinin bütün dünyada olan istisnasız olaraq hamısının planlarında vardı. Və kim, yəni Osmanlı Türkiyəsi dövlətinin Ə, demək gümrünü də hələ keçirməsi məsələn həmin o zamanda olanda təsəvvür edirik bulan qorxuruq ki türk örçüsü başqa çıxacaq. Onsuz da türk örçüsü 18-ci ildə başa gəlmişdi Əli. və azad etmişdi başını. Bizim bir ə, qardaş ə, dövlət olaraq, bir millətin övladları olaraq öz qardaşlarına yardım etmişdirl. Amma məsələ bundan üç söhbət 20-ci ildən gedir. Və həmin zaman buna imkan verməmək üçün ə rüstar demək ə, İrəvan şəhərini və Ermənistan arasında hə keçirildikdən sonra onun ərazisi 20-ci ildə indiki kimi değildi. Ona görə də 1921-ci ildən 1929-cu il fevral ayının 18-inə qədər Azərbaycan SSR tərkibindən 20,8 min kvadrat kilometri verdilər Ermənistan SSR tərkibinə. Bu ərazilər daxil idi Qərbəzən, Qərbəzən-Gəzur, göçə gölün ətrafı olan torpaqlar O cümlədən ora daxil dərələyzidir. Ora demək ki, ə, dediyim Başırçı şəhər və digər Zəngəzür Başır. Bunlar Azərbaycan torpaqlarıdır. Zəngəzur necə? O digər torpaqlardan Azərbaycan torpaqlarındadır və cənab prezident dəfələrlə bu son 18 il ərzində onun elə bir çıxışı yoxdur ki, bu məsələ ilə bağlı həmişə bu məsələyə toxunsun ki, İrəvan Azərbaycan şəhəridir eee demək Zəngəzur Azərbaycan torpağıdır. Göyçay Azərbaycan torpağıdır və biz Azərbaycanlılar bura gəldik. Bunun həm tarixi, həm hüquqi əsası vardır. Çünki bu torpaqları eee demək e, orada yaşayan, orada eee irs qoyan, miras qoyan bizim babalarımızdır və bizim hüququmuz var. Ona görə də bu son məsələlərə gəldik. Sənin nə üçün verdilər? Bayaq dedim. Əsas məsələ baxçı neft idi. Bundan sonra isə həmin əraziləri etnik nöqteyi nəzərdən təmizləmək üçün onların əlinə bir bəhanə oldu. Bu Sovet hökumətinin rəhbərliyi tərəfindən müdafiə olunurdu. Bu qərarları, o sənədləri bayaq adını çəkdim Zengizur tarixi kitabında. Buların hamısını biz sənədlər əsasında, arxiv sənədləri əsasında hazırlamışıq. Burada heç kimin şübhəsi olmasın. Məsələ burasındadır ki, müxtəlif bəhanələrlə atıblar. Müharibədən sonra 1945-ci ilin aprelin 19-undan başlayara ta 1990, e, demək e, daha doğrusu 1988-ci il dekabrın 1-inə qədər. Bular bütün isyllərdən istifadə edib həmin 29.8000 km ərazini bütün azərbaycanlılardan təmizlədilər. Bunun özü beynəlxalq hüquq nöqteyi-nəzərdən cinayətdir. Bir eşsizmə. Qaldı ki, bu şivəni qopardıblar bu demək Qaragöl məsələsinə bağlı. Yəqin ki, siz o sualı bilirsiniz. Bilirsiniz, bunların nə hüququ, nə tarixi əsası, faktiki əsası yoxdur. Bu ə, qaracılar, bu şivən qopardanlar bilmirlər ki, 1951-ci ildən sonra SSR ərazisində ə, bütün əraziləri dəqiqləşdirmək üçün Onların demarkasyon işini e, hayata geçirmək üçün xüsusi bir idarə yaradılmışdı. SSR -i Nazirlər Şoveti yanında kartoqrafiya və gədici idarəsi və onun da tərkibində ayrı-ayrı ayrı idarələr vardı. Çünki hansı ki bu məsələləri həyata keçirmək üçün o idarələr təşkil olunmuşdu. Və onların da biri biri açıday yaradılmışdı. O ulu öndərimizin təşəbbüsü ilə vaxtı 16 nömrəli məsələ idi bu xəritələrə baxırdı və həmin o xəritədə göstərilən sərhədlər həm Azərbaycan da, həm Ermənistan özündə və ən baş üstə Moskvada xəritələr saxlanılan arxivdə var mə olur. Bunların heç hüquq qopartması ilə deyil, orada o sərhədlər dəqiqliyə ilə göstərilib. Və mən onu da sizə deyim ki, həmen indi belə 16-cı ilə məsələn indi xərtə fabrikaları və Azərbaycan dövlətinin bütün sifarişlərini yerin yetirir. Yenə yəni, o vaxt bu çox uzaq görünənliklə düşünülmüş və açılan bir addımdı ki, o liderimiz tərəfindən. Bu həmin məsə indi də fəaliyyət göstərir. Və orada hər daş, hər kol, hər çeşid, hər tutaqçı bir suyun axarı da xərzi də üzəksin tapıb. O ə, Qara Gölün və digər ərazilərin Azərbaycan əriskləsı arasını demək o ayad olmasına heç bir şübhə yoxdur. Bilirsinizmi? Söhbət ondan gedir. Ki, Ağ ah, bu Ermənlərin özünün yaşadıkları ərazilər tarix Azərbaycan torpağıdır. Nə şeyən qopardılar? Onun üçün də e, belə birə e, demək e, ha, ikiye, heç bir əsas yoxdur. Mən hətta onu da sizə deyim ki, bu xəritələr bir tam 100 e, demək 1 e, 50 min miqyasında e, tərtib olunan xəritələrdir. Özəyin tapı və mütəxəssislər orada işləyir. Mütəxəssislər e, hansı ki, bilavasda hərbi topoqraflardır. Sonra Busa Hüzrə mütehassislər çünki onların verdiyi son ə, məlumatlar əsasında ular müəyyən edilir və həmin sərhədlər bəyanlaşdırılır. Haçəyə ehtiyac var. İndi bular başlayırlar həmen bu demək ki, kollektiv tərcümsə müqaviləsinə müraciət etməyə. Hə. Nəbəri beynəlxalq bilirsiniz bu Erməni şevləyi idi. Qaraçılıqdı, başqa şey yox. Çünki bizim əlimizdə hüquqi sənəd var. Və biz də buna görürsünüz ki, çox belə sakit buna reaksiya verir, amma izahata böyük ehtiyac verir və Ve bu imkanı da mənə verdiyinizə görə sizə təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik. Davam elətdirik. Ümidlə qələbədən sonra Zəngəzur dəhlizinin açılması bizim üçün tamam. daha geniş desək ümumilikdə türk dünyası üçün hansı imkanlar yaradacaq? Çox böyük imkanlar yaradır. Birincisi, onu qeyd edim ki, bu qələbə Ermənistan üzərində deyil Bu qələbə Azərbaycanə qarşı, Türkiyəyə, ümumiyyətlə Türk dünyasına qarşı duranların üzərində olan qələbədir. Ermənlər baxanda nəyi var? İqtisadi potensial var, hərbi potensial var, əqli potensial var. Hansı var? Mən Ağərvası göstərəm. Məsələn burasından ki, Ermənlər həmin qüvəllər əlində bir ölüm arətidir. Və bu 150 il ərzində bu istifadə olundu. Ben son 100 işçiliği desem eğer baksanız, onların eline e, şimal Azerbaycan ve Cenab-ı Azerbaycan torpaklarında ne yazına çok, 2,5 milyondan çok Azerbaycanlı katli getirilir. Hemen o kuvveler ki, devletler adlarında diyelim size, Fransa'dır, Bölç-Britanya'dır, sonra onlara koşulan Amerika Birleşmiş Milletleri'dir, onların yanında duran ama özünü özünü göstermeyen Almanya Federatör Respublikası'dır. Türkiyə dövlətinə qarşı, türk xalqına qarşı, bizim qardaş ölkəyə qarşı həmin soyqırım iddiasının təşkilatçılarından biri Almaniyadır. Bular mən, ə, əgər ehtiyac olsa bütün dərinliyinə açıb bilərəm. Həmin o lepsin yazdığı ağ ah, kitab nə deməsidir? Hə, siz axı Türkiyənin müttəfeqi idiniz. Həmin köçürmə məsələsi ki var, Ermənlər çünki xəyanət yolunu tutduqları üçün köçürmə məsələsi çıxdı ortaya. Və hə, bunu təşəbbüs edən Almanlardır. Xeyr ola. Nəyə onda elə idisə, siz Türkiyənin müttəfiqidirsə, siz bunu dəstəkləyinizdə qərar qəbul edirsiniz ki, soyqırım olub. Amma hə, onda siz də günahcarsınız çünki Türkiyənin müttəfiqisiniz. Amma Türk xalqının, Türk dövlətinin dırnağını, cunahını təsdiq edən birisiniz var mı? Ələcə də Azərbaycan xalqına qarşı bu ittihamları irəli sürdülər. Ama bizim, mən e, səhifələmirsə 60 dəfəki görüşümüzdə də bunu sözə söyləmişdim. Türkiyənin, Türkiyə dövlətinin, Azərbaycan dövlətinin tam səlahiyyəti var ki, az, e, türk xalqına qarşı, Azərbaycan xalqına qarşı atlan bu böhtanlara görə həmin dövlətləri, hansı ki öz qanun verici orqanlarında bunu qəbul etdirə bilsin bu beynəlxalq məhkəmə. Bizə vurulan maddi və mənəvi zərərlə görə bunları bilmirik. Qalçı Zəngəzur dəhlizinin məsələsini Obizim həm e, hərbi strateji, həm də e, iqtisadi və humanitar nöqteyi-nəzərdən çox böyük bir məkansadır. Bilirsiniz ki, demək e, o, qəbul edilən bəyanat 10 noyabr e, bəyanatında birvasitə bu ayrıca bir maddə olaraq özəksin tapıb. Və Ermənlər e, buna etiraz etsələr də, həmin o e, demək şivən qoparan dairələr bunun heç bir rəhməti yoxdur. Ayər belədirsə, jurnalist prezident e, Naxçıvan səfəri zamanı Ordubad şəhərində Azərbaycan televiziyasının jurnalistinə verdiğim müsahibəsində bunu qeyd elər ki, demək siz bundan imtina edirsinizsə, deməli bütün bəyanatdan imtina edirsiniz və nəticə onun nə olublar, onlar üçün şüfi fəlaşəsi nə qutarabilir. Bunlar elə anlamır ki, söhbət nədir. Biz sizə yenə də belə deyirəm, insanlıq elimizi uzadırıb deyir ki, insan olun. Bu təhlil həm də sizə kömək edəcək. Bunu anlamırlarsa, bilirsiniz, anlayırlar. Onları qoymurlar, anlasınlar. Fransa, xeyir ola, nə deyirsiniz? Təhlil edən qüvvələr var. Təbii ki, və həm onu da mən sizə deyə bilərəm ki, 1918-ci ildə Cənubi Azərbaycan da Azərbaycan əhalisinin e, məhv edilməsinin sifarişini verən Fransız dövlətidir. Onun sponsoru kimi də onun da deyə bilərəm. Rusiyadır. Börsün, bu da arşiv sənədlərinin təsdiq olan bir məsələdir. Qoy atılıb düşməsinlər. Həmin fransızlardır ki, Əzəzayirdə, Ruandada törəttdikləri vəhşetlərin, təsadüdə o məhv etdikləri insanların, demiş, cəsədlərinin sümüklərini götürüb muzeydə saxladılar, görə. Nə üçün onu saxlayırsınız? Yəni sübut edirsiniz ki, siz bunu etmişsiniz də. Bunun e, ne var? Ve ona göre de e, Ermenilerin özü bir millet olarak eğer demek mümkünse, müstakil değiller. Müstakil karar kabul etmek iktidarında değiller. Bu, e, hala bunun ardınca, ben cümle ederim ki, e, Cenap Prezident bunu defalarla söylüyor, Demek ki tezminat meselesi var. Həli. Bize vurulan zararın miktarı, bilirsiniz təxminən 1 trilyona yaxın rəqəm eləyir. Həmin o rəqəmi Ermənlər ödəyəcək, yoxsa onların havadarları? İnanmıram, fransızlar onu ödəyəcək, yoxsa ən yaxşısı elə cənab prezidentin təklif elədiyi kimi, yaxşı ki bu Ermənlər də götürüb aparanları sirdə yerləşdirin. Mən hətta bir dəvər Rusiyadan olan bir alimə təşrif elədim. Dədim, siz köçürdünüzsüz vaxtilə evet. 19-cu əsrin birinci yarısında, sonra da köçürdünüzsüz 20-ci əsrin əvvəllərində. Və yığışdırın aparan o, o sizin Onsuz da Sibirin çölləri boşda farın yerləşdirin. Bilirsizmi? Amma onların hansı mikrob olduğunu bunlar bilir. Bu nə alətdir, nə ölüm alətidir, bunu bilirlər. Şimdi baxın, bunun üçün də burada bizim üçün təcrübəli bir şey olmamaldı. Qaldı ki, onların e, demək e, bu göstərdiyi müqamət, səsləndirdiyi bəyanatlar bunların heç bir rəhməti yoxdur. Məsələ burasındadır ki, Azərbaycan dövləti öz dövlətçisinin dövlətinin başçısının dili ilə çox yüksə bir mədəni şəklə həmsürətdir ki, bu belə olmalı idi. Razılaşmasanız, fəlaşət sizə məxsus olmazdı. Ona görə də ə, dəhlizin açılması, mən ona da sizə deyim ki, ordumətrayan oylar, Zəngilan oyları arasında hansı ki o dəhlizi təşkil edir, ümumi uzunluğu təxminən 46 kilometrdir. Çox ə, coğrafi nöqteyi nəzərdən reliefi çox ağır olan bir ərazidən keçir. Bir neçə yerdə dərin, demək, tunellər vurulub. O onların içindən keçir. Bu yolun başa, ə, demək, çəkili başa çatırılması 1941-ci ilə aiddir. Düzdür, o çar dövründən başlansa da bu layihə. Amma ə, demək, ə, Zəngilanın Mirivan qəsəbəsi ilə Ordubadı birləşdirən bu həmin xətt 1941-ci ildə çəkilib və o zaman SSR üçün çox böyük iqtisadi hərbi strateji əhmiyyət daşıyırdı. Bu təbii ki, indi həmin ərazi artıq ə, demək ki, o, üç tərəfli bəyanatda düzərsini tapıb və onlar ora imza atıb ki, bu açılmalıdır. Bunlar hələ bu görən nə qədər zəlil bir varlıqdırlar ki, başa düşmürlər ki, bundan həmin bu ə, dəhlizdən bunlar nə qədər iqtisadi və humanitar nöqteyi-nəzərdən uduşaldı deyə bilər. Bunu anlamırlar. Deməli Orada yaşamak onlar için haramdı. Şimdi ben böyle diyeyim de, hemen arazini çok yaşlı tanıdığıma göre, bilirim ki bilirsiniz, hatta torpağın özü olarak itiraz edilir ki, onlar burada yaşamamalıdır. Bunu özleri de bilir. Bilirsiniz Şimdi görün de, işgal olunmuş e, araziler hansı ki, işgaldan azad olan da, Şimdi gidip, onları himaye edenlerin nümayetlerine de gelip görürler ki, hemen arazilerde bunlar hansı E, vəşrili törədilər. İnsanın ağlına gəlməyən bir vəşrili nümunəsi həmin azad olmuş torpaqlardır. Gitsin baxsınlar. İndi baxsınlar ki, kimlərini himayə edirlər. Bilirsinizmi? Məsələ bundadır. Onun üçün də mən hesab edirəm ki, e, bu zəngəzür dəhrəzini biz açacağıq. Necə ki cənab prezident dedi, razı olmusunuzlar, gücünlə buna eləyəcəyik və bunu da onlar bilirlər. E, və bu 1-ci növbədə Almatıçı, Naxtıvanı şun çox böyük əhəmiyyət kəsb edən bir Həni. məsələdir və şübhəsiz ki ə, türk dünyası üçün. Çünki o artıq mərkəzləşdiciyəndən başlayaraq ta gerdi getdi qardaş türk yəni ərazisinə və ondan incə Avropaya çıxış yolu çox böyük bir ə, istər ə, iqtisadi nöqteyi nəzərdən, strateji nöqteyi nəzərdən, həm də hərbi nöqteyi nəzərdən Azərbaycan üçün, Azərbaycan xalqı üçün, qardaş Türkiyə üçün və türk dünyası üçün Çox böyük əhəmiyyət kəşf edən bir demək ə, dəhlizdir və bu buna heç kim şübhəsi olmadan bu reallaşacaq. 100% reallaşacaq. İnşallah. Çox sağ olun Cəbi müəllim. Minnətdaram ki, gəldiniz və suallarımızı cavablandırdınız. Minnətdaram, mən sizə təşəkkür edirəm. Sizə və rəhbərliyinizə minnətdaram. Sağ olun. Təşəkkür edirəm. Da. Biz Zəngəzur dəhlizinin tarixindən və gələcək perspektivlərindən danışdıq. Studiyamızın qonağı isə Milli Elmlər Akademiyasının Tarix İnstitutunun icraçı direktoru Cəbi Bəhrəmov idi. Sağ olun.